Hər gecəm oldu kədər, qüssə fəlakət sənsiz. Hər nəfəs çəkdim hədər, getdi o saat sənsiz. Sənin o cəlb eləyən, vəslinə and içdim inan. Hicrinə yandı canım, yox daha taqət sənsiz. Başqa bir yarı necə, axtarım ey nazlı sənəm. Bilirəm sən də dedin, yox yara hacət sənsiz. Dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvi 1141-ci ildə Gəncə şəhərində sənətkar ailəsində dünyaya göz açmışdır. Təhsilini Gəncə mədrəsəsində almış, daha sonra mütaliə ilə özünü inkişaf etdirmişdir. Türk dilindən başqa ərəb və fars dillərini də mükəmməl bilirdi. Leyli və Məcnun əsəri ilə dünyaya çox tanınmışdır. Leyli Məcnun əfsanəsini yada salırım bir söhbət. Təkrarən nə hacət? O əfsanədir. Həm də o əfsanə ərəbə məxsusdur. Sən Nizami hikməti verə bilərsən, buyurdu məhəbbəti əbədiləşdirə bilərsən. Nəsihət dolu şeirləri hər yaş dövr insanlar tərəfindən günümüzə qədər sevilir. Şair 1209-cu ildə Gəncə şəhərində vəfat edib. Sənsiz və sevgili canan şeirlərinə Dahi Üzeyir'in yazdığı romanslar müxtəlif ifaçılar tərəfindən bu günə də keyif olunmaqdadır. Özün gözəl ayətləri sevgili canan Olmuş bütün aləmdə səni şəninə şayan Gəl Gəl elə nəvaziş, gəl elə nəvaziş, mənə ver bu sələbi bilmən Çünki gözəlin bu səsidir, aşiqə ehsan Çünki gözəlin bu səsidir, aşiqə Leyli, niyə yoxsan? Bəs hardasan sən? Mən ki səninləyəm, sən kiminləsən? Nə qədər ki sağıq, yaxın gəl ey yar, ömrün gülən çağı sən də gül ey yar. Dirilik çeşməsi səndədir, Leyli. Məcnun o çeşməsiz təşnədir, Leyli. Sərab tək aldatma məni uzaqdan Yaxın gəl, su içim abi həyatdan Sənin varlığınla varam mən ancaq Səninlə şad olub gülürəm ancaq Cəmalın düşərsə gözümdən uzaq Könlüm viran olar könlündən iraq Mən yoxam, mən sənəm Sən isə mənsəm Könül yurdudur bu iki bədən
Başımı kovgaya salma bu kadar. Kovgasız da Məcnun əsirin gider. Qəbilən içine çağırma məni. İnan, bu səhradır eşkin məskəni. Burada nə düşmən var, nə də cahil var. Məcnunun ürəyi, bir də cahan var. Nə görübsən qəzəb kin olan yerdə, o yaman üzlərə sən baxma bir də. Buradadır abadlıq, buradadır bolluq. Ancaq bu səhrada firavan olluq.